Xoş gördük. Bugün biz bəşər tarixinin bəlkə də ən amansız, ən təsirli, amma bir o qədər də dahi mətnlərindən birinə baş vururuq. Bu, təkcə hərbiçilərin deyil, əsrlər boyu siyasətçilərin, biznes liderlərinin və böyük strateqlərin masaüstü kitabına çevrilmiş bir şah əsərdir. Bəli, söhbət Sun Tzu'nun döyüş sənətindən gedir. Amma biz bunu sadəcə tarixi bir kitab kimi deyil, əsl strategin bələdçisi kimi vərəqləyəcəyik. Çünki burada əsas məsələ heç də qılınc və qalxanlar deyil. Məsələ insan psixologiyası, rəqabət və resursların ən kəskin formada idarə edilməsidir. Hazırsınız? Onda gəlin başlayaq. Yaxşı, gəlin birbaşa məsələnin içinə girək. Bu kitabın arxasında olduqca heyrətamiz bir hekayə dayanır. Rəvayətə görə, qədim Çində Vukralı Sun Tzu'nun hərbi nəzəriyyələrini sınaqdan keçirmək istəyir. O, çox qəribə bir təklif irəli sürür. Bu qanunlar qadınlar üzərində də işləyərmi? Sun Tzu zərrə qədər tərəddüd etmədən razılaşır. Kral özünün 180 cariyəsini, o cümlədən ən sevimli 2 cariyəsini meydana çıxarır. Sun Tzu onları hərbi sıraya düzür və aydın əmrlər verir. Amma təbii ki, qadınlar bunu ciddiyə olmur, sadəcə gülüşürlər. Baxın, məhz bu zaman o məşhur ifadə yaranır. Sun Tzu deyir, əgər əmrlər aydın və rəvan deyilsə, günahkar sərkərdədir. O hərəkətləri bir daha ətraflı izah edir. Amma qadınlar yenə qəhqəhə çəkirlər. Sun Tzu bu dəfə buz kimi soyuq bir səslə qeyd edir. Əmr aydın olduğu halda tabe olunmursa, artıq günahkar tabe olmayanlardır. Və kralın bütün yalvarışlarına baxmayaraq, o 2 sevimli cariyənin dərhal edam edilməsinə əmr edir. Mükəmməl nizam-intizam yaratmaq üçün atılmış amansız bir addım. Bu hekayə bizə Sun Tzu'nun nizam-intizama necə güzəştsiz yanaşdığını çox aydın göstərir. Bu mürəkkəb mətni daha yaxşı anlamaq üçün bugünkü yol xəritəmiz belə olacaq. Əvvəlcə Sun Tzu əfsanəsi, sonra strategiyanın təməli olan 5 sabit amil, ardınca müharibənin iqtisadiyyatı, daha sonra əsas hədəf olan döyüşmədən qələbə qazanmaq və nəhayət birbaşalıq illüziyası haqqında danışacağıq. Beləliklə, birinci hissə Sun Tzu əfsanəsi və mifi hərbi tarixdən ayırmaq. Bayaq danışdığımız o saray hekayəsi nə qədər epik səslənsə də, reallıqda işlər biraz fərqlidir. Tarixi xronologiyaya nəzər salsaq, Sun Wu'nun, yəni bizim bildiyimiz Sun Tzu'nun general kimi tarixi qeydlərdə ilk dəfə göründüyü tarix eradan əvvəl 512-ci ildir. O, Chu əyalətinə qarşı mübarizədə strateji məsləhətlər verir. Eradan əvvəl 506-cı ildə məhz onun dahi manevrləri sayəsində paytaxt ələ keçirilir. Amma çox qəribə bir detal var. Wu dövlətinin tamamilə süqut edib yox olduğu eradan əvvəl 473-cü ilə qədər olan dövrdə bəzi ən böyük rəsmi salnamələrdə onun adına ümumiyyətlə rast gəlinmir. Buna görə də bəzi tarixçilər deyirlər ki, bəlkə də Sun Tzu adlı tək bir şəxs heç vaxt mövcud olmayıb, lakin mətndəki zirehli döyüş arabalarının istifadəsi o qədim döyüşən çarlıqlar dövrünün spesifik hərbi taktikaları sübut edir ki, bu kitab bir mənalı olaraq real, peşəkar bir hərbi xadim tərəfindən yazılıb və bu dəyərli biliklər qərb dünyasına əsl elmi formatda yalnız 1910-cu ildə Lionel Giles'ın o möhtəşəm tərcüməsi sayəsində tam mənada açılıb. İndi isə keçirik ikinci hissəyə. Peş sabit amil, yəni həyatda qalmağın mütləq qaydaları. Çünki müharibə və rəqabət elə bir şeydir ki, burada xırda bir səhv hər şeyin sonu ola bilər. Sun Tzu kitabı açıq-aydın xəbərdarlıqla başlayır. O deyir ki, müharibə dövlət üçün ölüm-dirim məsələsidir və yalnız 5 konkret qanunla ölçülməlidir. Bu, hər bir liderin zehni yoxlama siyahısı olmalıdır. Birinci, əxlaq qanunu. Yəni xalqın öz lideri ilə necə həmrəy olması, hədəfə nə qədər inanması. İkinci, göy. Bu, idarə edə bilməyəcəyimiz təbii şərtlər, zaman, iqlim deməkdir. Üçüncü, yer. Məsafələr, açıq sahələr və dar keçidlər. Yəni sizin fəaliyyət göstərdiyiniz məkanın özəllikləri. Dördüncü, sərkərdə. Liderin cəsarəti, müdrikliyi və səmimiyyəti. Və nəhayət 5-ci, metod və nizam-intizam, yəni strukturunuz, komandanızın nizamı və xərclərin idarə olunması. Əgər siz rəqiblərinizi sadəcə bu 5 amil əsasında təhlil etsəniz, kimin qalib gələcəyini əvvəlcədən dəqiqliklə bilərsiniz. Bu təhlil bizi gətirir 3-cü hissəyə, müharibənin iqtisadiyyatına. Unutmayın, Sun Tzu sadəcə əlində qılınc tutan bir sərkərdə deyil, o, eyni zamanda soyuqqanlı bir iqtisadçıdır. Təsəvvür edin, gündə düz 1000 unsiya gümüş. Kitabda göstərilən bu metrik sadəcə şok edicidir. 100 minlik bir ordu yığmaq, arabalar, ləvazımatlar, hətta silahlar üçün lazım olan ən xırda detalları belə təmin etmək dövlət xəzinəsindən bu qədər nəhəng resurs aparır. Yəni, müharibə hər saniyə sizin qanınızı, canınızı və xəzinənizi tükədir. Ona görə də Sun Tzu deyir ki, uzanan münaqişələrdən indiyə qədər heç bir ölkə fayda görməyib. İşinizi tez, çox tez bitirməlisiniz. Və məhz bu bahalığa görə amansız dərəcədə effektiv olmalısınız. Burada belə bir sadə, amma dahi riyaziyyat var.
düşməndən ələ keçirdiyiniz bircə araba ərzaq, ölkənizdən cəbhəyə gətirdiyiniz düz 20 araba ərzağa bərabərdir. Fikir verirsiniz? 1-ə 20. Niyə? Çünki o 20 arabanı o qədər uzaq məsafəyə daşıyarkən, yolda heyvanlar və arabaçılar onsuz da o ərzağın çox böyük qismini yeyib bitirirlər. Ağıllı lider təchizatı özü ilə gətirər, amma həmişə düşmən ehtiyatları hesabına qidalanmağa çalışar. Bu qədər sadə. Və burada məsələ daha da maraqlılaşır. Bilirsiniz, Sun Tzuya görə müharibənin təməlində quru güc yox, aldatma dayanır. Bütün hərbi əməliyyatlar illüziyadır. Əgər hücum etməyə tam gücünüz çatırsa, elə göstərin ki, güya heç nəyə qadir deyilsiniz. Əgər düşmənin düz qapısının ağzındasınızsa, elə bir təəssürat yaradın ki, güya çox uzaqlardasınız. Düşmən çılğındır, onu qəsdən daha da qıcıqlandırın ki, qəzəb onun gözünü kör etsin. Sizin bu psixoloji oyunlarınız rəqibi yoracaq və sizin resurslarınızı qoruyacaq. Dördüncü hissə – döyüşmədən qələbə qazanmaq. Çoxları elə bilir ki, strategiya və hərb qanqada deməkdir. Amma əsl ustanın hədəfi tamamilə fərqlidir. Məsələnin canı buradadır. Girdiyiniz hər döyüşdə qılınc salıb qalib gəlmək əsl ustalıq deyil. Ən böyük məharət düşmənin müqavimətini bircə damla belə qan töymədən qırmaqdır. Çünki dağıdılmış bir şəhər, xarabaya çevrilmiş bir bazar qalib üçün nəyə lazımdır? O artıq bir sərvət deyil, sadəcə baş ağrısıdır. Əsl məqsəd obyekti, yəni hədəfi bütöv və zədələnməmiş formada ələ keçirməkdir. Yaxşı, bəs o prioritetləri necə sıralayır? Baxın, ən yaxşı həll hələ ortada heç nə yoxkən düşmənin planlarını pozmaqdır. Alınmadı, o zaman ikinci addıma keçin. Düşmənin öz müttəfiqləri ilə birləşməsinin qarşısını alın. Bu da işə yaramasa, yalnız o zaman məcburiyyətlə meydanda birbaşa hücuma keçin. Və ən sonuncu, ən pis qərar nədir bilirsiniz? Şəhərləri mühasirəyə almaq. Aylarla texnika qurmaq, sonra da səbirsizlənib, ordunu o divarlara qarışqa sürüsü kimi hücuma göndərmək. Bu sadəcə fəlakətdir. Ordunuz qırılacaq, amma şəhər yenə də alınmayacaq. 5-ci və sonuncu fəslimiz – birbaşalıq illüziyası, yaxud kitabdakı orijinal adları ilə desək, Çen və Çi anlayışları. Bu mətnin bəlkə də ən dərin, ən intellektual hissəsidir. Gəlin bu terminləri aydınlaşdıraq. Çen nədir? Çen frontal hücumdur. Yəni rəqibin gördüyü, diqqətini cəlb edən o böyük güc, səs-küylü hücum. Bəs Çi nədir? Çi, rəqibin heç ağlına belə gəlməyən bir yerdən, qəfildən, səssizcə endirilən o həlledici zərbədir. Mükəmməl strateg həmişə rəqibə Çen göstərib, Çi ilə vurur. Siz elə bir illüziya yaratmalısınız ki, rəqib zərbənin əslində haradan gələcəyini heç vaxt, amma heç vaxt təxmin gedə bilməsin. Bunu sadəcə eşitməyinizi istəyirəm. Çünki Santıcıcı bu hərbi gedişatları necə də şairanə təsvir edir. O deyir ki, cəmi 5 musiqi notu var, elə deyilmi? Amma siz onları qarışdırdıqda dinləməklə bitməyən milyonlarla melodiya yaranır. Cəmi 5 əsas rəng var, amma bir-birinə qarışanda sonsuz çalarlar verir. Döyüşdə və rəqabətdə də belədir. Cəmi 2 əsas prinsip var, birbaşa və dolayı taktikalar. Lakin siz onları ustalıqla sintez etdikdə, qarşınızda heç kimin dayana bilməyəcəyi tükənməz sonsuz imkanlar açılır. Beləliklə, bugünkü isamızı yekunlaşdırarkən gəlib çatırıq o ən məşhur əsrlərə meydan oxuyan suala. Özünüzü və rəqibinizi doğrudanmı tanıyırsınız? Sun Tzu deyir ki, əgər sən həm özünü, həm də rəqibini tanıyırsansa, 100 döyüşə girsən belə nəticədən qorxma. Özünü tanıyıb düşməni tanımırsansa, hər qələbənin arxasınca bir məğlubiyyət gələcək. Heç birini tanımırsansa, artıq sən məhvə məhkumsan. İndi dönüb öz həyatınıza, karyeranıza və ya biznesinizə baxın. Öz zəifliklərinizi, rəqiblərinizi, o strateji kör nöqtələrinizi həqiqətənmi dərk edirsiniz? Bugün bizimlə olduğunuz üçün təşəkkürlər. Növbəti izahlarımızda görüşənədək.